İlgən və Şahbaz mənim yaxın dostlarımdır. İstəyirik ki, gəlsinlər, onlar yanımızda olsunlar. Arzu edirik, yanırıq. Torpaq elə bil ki, sanki onu çəkirdi, hər zaman onu səsləyirdi. Bu da Cəbrail narı. Atamı cov götürülənin məhkəməyə çıxandı, mən atamı göründə şəxsən mən atamı tanımadım. İki Azərbaycanlı, suçsuz iki Azərbaycanlı Ermənistan tərəfindən cirov saxlanılmaqda davam edir. Sual verdim. Cənab Möjnəks ümumiyyətlə Dirgən və Şahbaz barədə eşitmədiyini. Biz də bu filmi ona görə çəkdik. Çəkil uşaqlar sağ olsun sizinə, belə yaddan çıxan şey yoxdur.